Bəziləri həyəcanla müsahibiyə çağırılacaqları ana gözləyir. Bir qismi də müsahibədən uğurla keçməyin sevincini yaşayır. Bugündən etibarən müəllimlərin işə qəbulu üzrə müsabiqənin müsahibə mərhələsinə start verilib. Gözlədiyimdən yaxşı keçdim. Daha çox psixoloji suallar, sinifin idarə edilməsi ilə bağlı suallar oldu. Müsahibə çox normal keçdi. Yəni, suallar da səmimi, rahat. Lerik rayonundan qoşulub gəlmişəm bura. Riyaziyyat müəlliməsi ixtisası üzrə müəllimliyi işləyəcəm inşallah. Çox maraqlı suallar verirdilər, mehriban idilər. Sumqayıt şəhərindən gəlmişəm. İmtihanın deməli, nəticəsində Sezan rayonuna orta məktəbinə düşmüşəm. İnşallah orada müəllimliyi fəaliyyətinə başlayacağım. Yəni Sumqayıtdan gedib Siyezan. Bəli. Bu sizin üçün xeyr, mənə elə gəlir ki, müəllim harda olur olsun getməlidir. Çünki orada bizi gözləyən şagirdlərimiz var. Müsabiqənin məqsədi bilik və bacarıqları yüksək perspektivli müəllimləri tədris prosesinə qazandırmaqdır və bu il tələb ötən illərdən daha çoxdur. Bu il keçirilən imtahanların coğrafiyası genişləndirilmişdir. Bu deməkdir ki, bu il keçirilən imtahanlar daha çox imtahan mərkəzini əhatə etmişdir. Test imtahanı mərhələsində ümumilikdə 50.264 namizəd iştirak etmişdir. 50.264 namizəd içərisindən seçilmiş 5.740 namizəd ikinci mərhələyə, yəni müsahibə mərhələsinə dəvət olunmuşdur. Avqustun 22-sinə də davam edəcək müsabiqədə 10.500 vakant yer təklif olunub. Bizə daxil olan müraciətlər daha çox vakansiyaların olmaması və yaxud da az olması ilə bağlı yox, məhz namizədlərin daha çox yaşayış yerlərinə uyğun şəhər, paytaxt və mərkəz məktəblərini seçmək istəmələri ilə bağlıdır. Bəzi hallarda bir çox vakansiyalar ümumiyyətlə namizədlər tərəfindən seçilmir. Müəllimlərin işə qəbulu müsabiqəsi rəqabət əsaslı, eyni əsaslarla seçilmiş müəllimləri, namizədləri həm paytaxt və mərkəz məktəblərinə və eyni zamanda region, kənd və rayon məktəblərinə təyin etməkdir. O da bildirilib ki, müsahibə mərhələsində uğur qazanan namizədlər ümumi təhsil müəssisələrində müddətsiz əmək müqabiləsi ilə çalışmaq imkanı qazanacaqlar. Nigar Polat, Aydın Bayramov, Sevinç Vaqifqızı, Xəzər Xəbər.